Salam. Dostlar, qanuni üç otaqlı mənzillərin arasından ən gözəl və düşmə mənzil sizə təqdim edirəm. Bazarda bu qiymətə qanuni üç otaqlı mənzil hal-hazırda tapmaq qeyri-mümkündür. 83 kvadratdır, qanuni üç otaqlıdır. Bütün üç otağın üçünə də pəncərə düşür, mətbəxinə də pəncərə düşür, hamam tualet ayrı-ayrıdır. Mənzilimiz yel çəkəndir. Deməli, ayaq yolu hissəsi buradadır. Gördüyünüz kimi, və burada növbəti otaqların biri. Gördüyünüz kimi, təmir super. Əli heç nəyə vurma, köz, mebeli yığ və yaşa. Bax, belə bir gözəl mənzildir. Qazı, suyu, işığı, internet nə qədər var. Demək, ayaq yolu hissəsinə orada baxdıq. Burada isə mənzilimizin hamam hissəsini görürük. Tam hazır, bütün aksesuarları qoyulmuş vəziyyətdə. Yeri əladır, 100 metrində məktəb, bağça, təzə xəstəxana yenə də bizim bu mənzilimizin binanın 100 metrindədir. Demək ki, indi mənzilimizin mətbəxinə baxırıq. Gördüyünüz kimi gözəl mətbəx mebeli yığılıbdır. Buradan da balkona çıxışı var. Çox əla mənzildir. İzləyicilərimizə də tövsiyəmiz odur ki, vaxt itirmədən gəlsinlər, baxsınlar və bizim mənzilimizi götürsünlər. Qeyd etdiyim kimi, indi bu qiymətə ancaq 2-nin 3-ə düzəlmiş kiçik kvadratlar, yəni 60 kvadrat, nə bilim, 65 kvadrat mənzil satılır indiki bazara görə. Amma bizim bu mənzilimiz 83 kvadratdır, qanuni 3 otaqlıdır. Kupçalıdır. Qiymət 91.500 manat. Əmlakçımızla danışdıq.